İqtisadiyyat Nazirliyi yanında Anti-inhisar və İstehlak bazarına nəzarət Dövlət Xidməti enerji içkiləri bazarında araşdırmalara başlayıb. Məqsəd istehlakçıları çaşdırmaqla haqsız rəqabətə yol verilməsi hallarının qarşısının alınmasıdır. Yəni enerji içkisi kimi təqdim olunan əslində isə tərkibi lazimi maddələrlə zəngin olmayan içkilər monitorinq zamanı aşkar edilərək haqsız rəqabət aradan qaldırılacaq. Əgər hər hansı bir alkoqolsuz içki ə enerji içkisi kimi təqdim edilirsə, həmin içkinin tərkibi sözü gedən sanitariya norma və qaydalara uyğun olmalıdır. Yəni burada məqsəd bir növ həm digər bazar subyektlərinin hüquq və mənfəətlərinin qorunması, hansı ki, enerji içkilərinin istehsalı və satışı ilə məşğul olur, digər bir məqsəd isə ə istehlakçıların aldadılmasının qarşısını alınmasıdır. Yəni alkoqolsuz içkini enerji içkisi adı altında satılmasının qarşısını almasından ibarətdir. Alkoqolsuz içkilərin tərkibində insan orqanizminin mərkəzi sinir sistemini stimullaşdırmaq qabiliyyətinə malik olan kafein, taurin, amin turşuları, B qrupu vitaminləri və s. kimi maddələrdən və bitki ekstraktlarından ən azı ikisinin birgə mövcud olduğu təqdirdə və ya istehsalatda ə, tərkibində kafein olarsa, onun miqdarı 15 milliqramdan 100 millidə təbii ki, yuxarı olarsa, bu zaman həmin alkoqolsuz içkilər, enerji içkiləri hesab olunmur. QED-dəki araşdırmalar Qida təhlükəsizliyi agentliyinin müraciəti, laboratoriya müayinələrinin nəticələrinə əsasən aparılır. Antimonhisar və istehlak bazarına nəzarət Dövlət Xidməti istehlakçıların mənfəətinə mənfi təsir göstərə bilən hərəkətlərin qarşısının alınması istiqamətində tədbirləri davam etdirir.